Azərbaycan Respublikasının Vergilər Nazirliyi və Baş Prokurorluğunun mətbuat xidmətindən verilən məlumata görə, Vergilər Nazirliyinin İqtisadi Sahədə Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsi ilə birgə həyata keçirilmiş istintaq əməliyyat tədbirləri nəticəsində müəyyən edilib ki, Vergilər Nazirliyi yanında Vergi Auditi Departamentinin təmir tikinti sahəsi üzrə Audit İdarəsinin 2-ci şöbəsinin Dövlət Vergi Müfəttişi Kərimov Sultan Elxanoğlu və həmin idarənin 1-ci şöbəsinin Dövlət Vergi Müfəttişi Allahverdiyev Aydın Süleymanoğlu Nefçi Mənzil Tikinti Kooperativinin vergi qanunvericiliyinə əməl olunması vəziyyətinin yoxlanılması zamanı, bəyannamələrin düzgün təqdim olunmaması və digər aşkar olunmuş qanun pozuntularını ört-basdır etmək üçün 300 min manat məbləğində rüşvət istəmiş. 29 yanvar 2013-cü il tarixdə həmin kooperativin icraçı direktoru Azər Səfərli və baş mühasibi İlqar Cəfərovdan müəssisənin Bakı şəhəri Nərmanov rayonu ərazisində yerləşən ofisində 250 min manat pulu rüşvət kimi alaraq öz aralarında yarı bölmüşlər. Sultan Kərimovun və Aydın Allahverdiyevin yaşadıkları mənzillərdə aparılmış axtarışlar zamanı müvafiq olaraq 115 min və 125 min manat rüşvət kimi aldıkları pul müəyyən edilərək maddi sübut kimi götürülüb. Hər iki şəxs Cinayət Məcəlləsinin 311.3.1 və 311.3.3-cü rüşvət alma maddələrlə təqsirləndirilən şəxs qismində saxlanılaraq onlara həmin maddələrlə ittiham elan olunmaqla barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.